günü vurak, qayı ilə yan yana duraq. Ömrəni pat preslərə vurak, baxıramı bizə solu buraq. Sükanı sağa sola, bura bura gir o biri yola. Sürürəm qaranı səhər olur, Vüsal gecəni qayı yorur. Məni bilir amma nömrə bir, yara yara sağa və sola gir. Qayı onlar ona payım olar, uzağı maşinim deyib olar. Vüsal qaranı gecə götür, şəhərdə qaranı necə ötür. Bu gecə yığışın yanımıza, düşmüyün bir daha dalımıza.